Belə biraz narahatçılıq oldu, getdi burada, onkologiyaya da getdi. Deyiblər ki, sinəngdə sümüyünün üstündə şiş var. Sonra oradan da, burada nə bilim razı olmadı müalicə olunmağa, dedi ki, gedim Almaniyaya. Buradakı analizlərini də götürdü. Gediblər orada, biraz yoxlayıblar, sonra deyiblər ki, sizə belə nəsə da veriblər, dərman zat. Bu ərəfədə də 3 ay yoxlama aparıblar. Dəqiq yoxlayıblar, deyiblər ki, mədəmdə birinci statiya belə yüngül nəsə də var da. Ondan sonra da yoxlayandan sonra da biraz kimya aldı orada. Heç nə demirdilər, deyirdi, yaxşı yanına danışır. Sonra da birdən-birə xalam qızları dedi ki, həkim deyir, gözəl xanımın müalicəsi effekt vermir. Geçsin vətəninə, qohumlarının yanına da, bəlkə möcüzə olar, belə yaxşı olar. Hiç o özü bilmədi, biz onu aldatdıq gətirdik. Ki, gəl, gəl gedərsən yenə. Amma deyirdi, darıxıram. Deyirdi, mən darıxıram, burada darıxıram, sizi görmək istəyirəm, darıxırdım. Birinci razı olmurdum, deyirdim gəlməsin. Bunlar da məndən gizlədirlərmiş. Dedilər, belə vəziyyətdədir. Dedim, Allah göstərməsin, birdən vəziyyəti ağırlaşar. Orada qalar. Dedi ki, aldatdıq. Elə, heç mən demədim. Rəfiqəsi Saadət xanıma dedim. Dedim, deyin gəlsin. Gəlsin, bir ay qalsın, gedər. Hər gün elə burada da həkim var. Həkim, qohumlar, həkimiz var. Gəl. Dəvət edirdik, gəlirlər, baxırdılar. Dedi ki, bəlkə mən biraz gecikdim özümə gələnə kimi. Burada mən da bu dərman gətirsəm. Mən burada kimya. Kimya da eləmirlərmiş axır vaxtlar. İnevatik deyir, müayinə suludur, nədir deyir, ondan eləyirlərmiş bu ömür uzatmaq üçün, belə ağrılarını sakitləşdirmək üçün. Gəldi iki həftədə bizdə qaldı, bağda. Belə heç mən təsəvvür eləməzdim ki, bu öləcək indi deyirəm ki, deyirdim ay Allah, 5-6 il yaşaya. Yəni elə deyirdim 7-8 ay, 1 il belə çəkər da. Birdən-birə elə bunun ağır günü bu 3 gün oldu. Nə 3 gün, nə yatdı. Dedi ki, hava getmir ürəyimə, nəfəs ala bilmir, da havam çatmır. Danışdılar, Saadət xanım da yanımda idi, danışdı bizlə, hər şeydən danışdı. Yerində birdən-birə bir dəqiqənin içində, mən də spor çağırmışdım ki, təcil yardım gəlsin, ürəyini kardiyoqram eləsin. Bir dəqiqənin içində, beləcə gözünü yumdu da, uzandı. Rəfiqəsi əlini tutub yanında, deyirəm ki, qoy əlini yanına, deyir, yox, burası vurur, nəbzi vurur, qoy təcili yardım gəlsin, deyim, yox, qoy əlini yanına. Da bir dəqiqənin içində belə gözünü açdı, belə göz, Saadət xanıma, mən belə gözümün içinə baxdı da, gözünü yumdu da, uzandı. Gözəl xanımın yoxluğu haqqında danışmaq o qədər ağırdır ki, yəni Gözəl xanımı mən ilk gündən necə tanımışam da, son gününə qədər elə də gördüm. O əslində o biz filmlərdə, kitablarda gördüyümüz əsl qəhrəman obrazı idi. Mən zarafatla həmişə ona Qara Fatma deyirdim. O Atatürk'ün Qurtuluş Savaşında silahdaşı olub, bilirsiniz, özündə xanımlardan ibarət partizan dəstəsi olub, döyüşçü dəstəsi olub. Son ana qədər nə özü öləcəyini heç kəsə hiss elətdirmədi, nə də ki, o barədə bir kəlmə də danışmadı. Elə hər gün ölkədəki vəziyyət haqqında, mübarizəmiz gələcək necə olacaq, məhbuslarımız haqqında heç bir dəqiqə də inamını itirməmişdi, eyni şeylərdən danışırdı. Müalicəsində bəlkə də bilirdi, amma heç vaxt bir ruza vermədi. Heç son anına qədər də bir ruza vermədi. Ölüm haqqında heç nə danışmadı. Açığı biz də bilirdik vəziyyətin pis olduğunu, amma mən heç vaxt ağlıma qoymurdum ki, yəni Gözəl xanımı itirə bilərik. Çətindir onun haqqında danışmaq. O, yəni yenə də deyirəm, əsl qəhrəman obrazıdır. Gözəl xanım canlı əfsanə idi. Heyf ki, Azərbaycan kimi ölkələrdə elə insanların qiyməti sağlığında verilmir heç vaxt. Gözəl xanım normal bir ölkədə yaşasaydı, başnazir səviyyəsi, nazir səviyyəsində, yəni çox yüksək yerlərə gələ biləcək və böyük uğur qazana biləcək bir insanıdır. Dünyada onun kimi idealist insanlar çox az olur. Bir xanım qəhrəman obrazı, hər zaman Gözəl xanım mənim xatirimdə belə qalacaq.
Çox yaxın bir dost istəyirdim. Təkcə, yəni o Azərbaycan üçün böyük bir dəyər idi. Mübarizənin necə deyim, belə örnək simvolu idi. Amma mənim üçün də çox yaxın bir dost idi. Ən dar günlərimdə, ən dar anlarımda ilk üz tuta biləcəyim adamlardan biri idi. Dost üçün hər şey hazır idi. İnanırsınız, bəlkə cibindəki son manatımı verməyə, əynindəki paltarımı verməyə, yəni görmüşəm də illər boyudur ki, tək mənə qarşı yox, çevrəmizdəki bütün insanlara qarşı o, yəni bir dənə idealı vardı Azərbaycanın, hamımız bilirik onu, Azərbaycanın demokratik, inkişaf eləmiş, normal bir cəmiyyət qurulmasını görmək və bunun uğrunda da axıra qədər vuruşdu. Onunla mən çox icazəsiz aksiyalarda olmuşam və onun əsl simasını orada görmüşəm. Qorxa adlı hiss gözəl xanıma yad idi. Yəni vətən sözü gələndə onun üçün bütün maneələr, bütün təhdidlər, qorxular yox olurdu. Yəni deyirdi bu işi biz axıra çatdırmalıyıq. Bu bir nəsildir həyatı demək olar ki, bu mübarizədə qurban getdi. İkinci nəslin onun qurbanı olmasına yol verməməliyik. Sona qədər də öz prinsiplərindən geri çəkilmədi. Həmişə inandı. O inamla da, yəni həm gözəl yaşadı, həm də gözəl gözlərini yumdu. Mən yəni ölüm demək istəmirəm. Yəni bu biraz pafoslu səslənə bilər, amma əslində belədir. Elə insanlar heç vaxt ölmür. Yəni tarixdə adını, imzasını qoymuş bir insandır Gözəl xanım. Onun haqqında mən çox əminəm kitablar da yazılacaq, filmlər də çəkiləcək, abidələr də qoyulacaq. Amma zaman bugündən bitmir ki, bugün Azərbaycanda şərtlər başqadır, amma yaxın tarixdə mütləq dəyişəcək və o da öz layiq olduğu qiymətini alacaq. Sən irdi yaxşı yanda bir. Aslan yine bir. O, mən onun, o mənim üzümü görənlə bir pəhlivan olub. Ön baş elə bil, harıyı qurtarmış böyük bir vəzifəli adam olub. Qanacaqlı, mərifətli, qohuma, yada, hamısına canı yanan olur. Mən elə görmüşəm. Mən qoca adamam, indi qalanını danışa bilmirəm. Valla çox rəhimli, çox yaxşı, çox Azərbaycanlı olub. Yaxşı Azərbaycanlı olub. Elin qədərini bilən olub. O elin qədərini bildiyi üçün bugünlərə düşüb. Tanışdığımız belə olmuşdu. Biz onu hər zaman izləyirdik. İnternet vasitəsilə baxırdıq. Sonra da poyezdə bir getdik Bakıdan, Kürdəxandan Gəncəyə. Gəncəyə gedəndə soruşdum ki, siz Gözəl Bayramlı deyilsiniz. Dedi, bəli, Gözəl Bayramlıyam. Getdi, orada da dedi, siz hardansınız? Dedim ki, biz Dağdamlanıq, cəbhə bölgəsindənik. Dayılarım hamısı cəbhəçi olub, könüllü yazılan olub. Özüm şəhid qızıyam. Elə dostluğumuz oradan bir yerdə başladı, bir yerdə də sona çatdı. Belə deyim ki, bir yerdə olmuşuq, bir nətər deyim, Yemişik, bir bir oturmuşuq, yemişik, bir bir oturmuşuq. oturmuşuq, bir-birimizin paltarımızı belə geymişik, bir-birimizdən çox yaxın münasibətimiz olub. Hətta oradan mənə tapşırıblar onu, onun xətrini istəyənlər, onu çox istəyənlər. Nə bilim, nə deyim. Özündən 6 gün qabaq mən çıxmışam, sonra o özü çıxıbdır. Yəni, axıra qədər bir qalmışıq, bir yemişik, onu oradakılar da bilir. Dostluğumuz bir davam eləyib, bir-birimizə etibarlı dost olmuşuq. Əli də özümün əlimdə, üzümə baxdı, gözünü yumdu. Həmişə deyirdi ki, o dərəcədə çox olmazdı, çox qoymurdular başqa adama yemək verəsən ki, sonra orada söhbətlər olurdu, nə bilim, danışıqlar olurdu. Amma həmişə deyirdi ki, özümüzdən kimin yanına gəlmirsə, yemək artıq pişib. 2 gün birinə, 2 adama, bugün 2 adama ver, sabah 3 adama ver, belə olsun ki, onlar da yesin. Her bir şey yapardı onun süfrəsinə, Allah'a and olsun. Bütün belinə ne yaparsak onun hamısını deyirdi ki, özü de öz eləmirdi. Deyirdi onu paylayın, bak onun yanına gəlməyiblər, bunun yanına gəlmirlər. Yani onun yemeği belki yoktu, o yemekten ona da verin, buna da verin. Yani bir tikəsin hamıyla paylaşan bir insanıdır. Çıxanda da bütün paltarını da orada payladı, geldi oradakilere. Ama onun kimi insan tək bir özüydü. Etibarlı, vəfalı dost. Orada kimisə biraz incidəndə, kimi sıra baxışından qabağa çağıranda gedirdi, deyirdi, bunlar ana bacıdır, nə olsun ki, bugünkü gün bunlar buradadır, sabah bilmirsiniz ki, bunlar çöldə qarşılaşarsınız, heç kəs öz talihini özü yazmır, kim bilir ki, kim gəlib bura düşər, sabah özünüz də gəlib bura düşə bilərsiniz, lazım deyil, eləmən, heç kəsə təzyiq göstərmən, heç kəsə pislik eləmən, əməkdaşlardan belə hamısına gedib deyirdi.